Hər il aprelin 17-sində Ümumdünya Hemofiliya Günü kimi qeyd olunur. Hemofiliyadan əziyyət çəkənlərə həsr olunmuş gün maarifləndirmək və onları daha yaxşı gələcəyə sahib olması məqsədi ilə qeyd olunur. Hemofiliya adekvat qan laxtalanma zülalları olmadığı üçün qanın düzgün laxtalana bilmədiyi nadir bir vəziyyətdir. Ümumdünya Hemofiliya Günü hal-hazırda diaqnostika və ixtisaslaşdırılmış müalicə imkanlarını yaxşılaşdırmaq üçün qlobal səviyyədə qeyd olunur. STV Xəbər xüsusi buraxılışın qonağı Hemofiliya Xəstələrinin Respublika Assosiasiyasının sədri Ayas Hüseynov bu xəstəliyi olan oğlan uşaqlarında baş verən riskli haldan danışıb. Dördüncü uşağıdır. Artıq yəni xəstəxanaya çatdırılıb, yəni oradan ora, axır yəni gəlib çatıb və diaqnozu deməli təsdiqlənib. Bundan öncəki 3 uşağı dünyasını dəyişib. Soruşanda nədən dünyasını dəyişib? Deyir ki, deməli sünnət yəni da etdik, səhər durduq, qalaxma gördük, deyəm. Dünyasını dəyişib və yaxud da deməli burundan qan açılıb və s. Yəni bunlara ciddi diqqət ayrılması mütləq vacibdir. Yəni laborator analizlərinin əl çatanlığı təkcə Bakıda yox, heç olmasa yəni deməli regional olaraq mərkəzlərdə də olması mütləq vacibdir. Həmçinin Ayas Hüseynov bu xəstələrin daha diqqətli olmasını və müayinələrin vacibliyini də vurğulayıb. Hyaluron turşusundan hazırlanmış unikal pambıq qanaxmanı 15 saniyəyə dayandıracaq. Moskva və Rəzan Dövlət Tibb Universitetinin tədqiqatçılar qrupu tərəfindən hyaluron turşusunun modifikasiyası əsasında qanaxmanın dayandırılması üçün unikal vasitə hazırlanıb. Görünüşcə adi pambığa bənzəyən yeni tip məhsul qısa müddətdə cəmi 10-15 saniyə ərzində qanaxmanı dayandırır. Məhsulun yaradıcılarından biri olan Oleg Yevsenkov deyib ki, bugün qanaxmanı dayandırmaq üçün istifadə olunan vasitələrin əksəriyyəti kollagenə əsaslanır. Biz isə hyaluron turşusundan istifadə etdik. Məhlulun forması və ondan toxunmamış materialın necə hazırlanacağını öyrəndim. Adi pambığa çox bənzəyir. Bu materialdan istifadə etmək çox asandır. Sadəcə yaraya tətbiq olunur. Rus alimlərinin və həkimlərinin inkişafını digər mühüm üstünlüyü yeni materialın antiseptik təsirə malik olmasıdır. Bu, onu təkcə tibb müəssisələrinin əməliyyat otaqlarında deyil, həm də təbii və texnogen fəlakətlər zamanı müxtəlif xəsarətlər, qəza yerində və qəlpə yaraları üçün istifadə etməyə imkan verəcək. Yeni materialın təhlükəsizliyini və effektivliyini təsdiqləmək üçün heyvanlar üzərində təcrübələr aparılıb. Tibbi cihaz dövlət qeydiyyatına alındıqdan sonra klinik praktikada istifadəyə veriləcək. Son illər ayaq ağrılarından əziyyət çəkənlərin sayı xeyli artıb. Evdə ayaqqabı geyinmək vərdişi sizi ayaq və bel ağrılarından, burxmalardan və digər xoşa gəlməz problemlərdən qoruyur. Araşdırmalara əsasən döşəmələr sərt olduğu üçün ayaq üzərində təzyiq iltihaba səbəb olur. Nəticədə ayaq fasciti və ya Achilles bətəri kimi ciddi problemlər yaranır. Bu ağrılar dizlərə, ombalara və arxaya yayıla bilər. Ayağı yalın gəzməkdə yaralanma, əşyaların üstünə yıxılma və ya ayaq barmaqlarının tıxanma riskini artırır. Lakin ayaqqabılar qorunmanı təmin eləyir. Yaz mövsümündə çoxlarını narahat edən allergiyanı yüngülləşdirəcək vasitə açıqlanıb. İstifadə edənlər ev şəraitində asanlıqla hazırlanan bu məhlulun faydasını təsdiqləyir. Onlar qeyd edir ki, gündə bir stəkan duzlu su içmək burun qaşınması və asqırmağın qarşısını alır. Duzlu su burun içindəki qıcıqlanmanı azaldır. Allergenləri və digər qıcıqlandırıcıları təmizləməyə kömək eləyir. Həmçinin şişmiş və nəfəs almağı çətinləşdirən genişlənmiş burun dəliklərini daraldır. Mövsümi allergi rinit allergiyalarının müəyyən bir zamanda görünməsi ilə əlaqələndirilir. Adətən yazda və ya payızda polen allergiyası səbəbindən baş verir. Asqırma, qaşınma və göz yaşı kimi simptomları olan allergik rinit həyatı məhdudlaşdırır. Alimlər hansı iş rejiminin daha az stresli olduğunu müəyyən edib. Mütəxəssislərin fikrincə, müntəzəm 5 günlük iş həftəsi sağlamlıq üçün ən təhlükəsiz iş qrafikidir. Alimlər 7000-dən çox insanın iştirak etdiyi 30 illik araşdırma əsasında bu qənaətə gəlib. Mütəxəssislər müəyyən edib ki, həftənin 5 günü eyni vaxtda işləyən və gənclik illərindən bu cədvələ sadiq qalan insanlar özlərini daha yaxşı hiss edir. Qeyri-müntəzəm məşğulluq və həddindən artıq iş sağlamlığa mənfi təsir
təsir göstərir. Üstəlik, insanın əvvəlcə həftədə 5 gün sabit işlədiyi, daha sonra qeyri-müntəzəm iş qrafikinə keçməsi vəziyyəti daha da pisləşdirir. Depressiyanı azaldan meyvənin adı açıqlanıb. Bu meyvəni bir həftə ərzində gündə 2 ədəd yeməklə əhvalınızı xoş tuta biləcəksiniz. İsveç alimlərinin apardığı yeni araşdırmaya görə, kivi yemək depressiya ilə mübarizə aparmağa kömək eləyir. Kivinin tərkibi C vitamini ilə zəngindir. Tədqiqatlar nəticəsində məlum olub ki, gündə 2 ədəd kivi yemək cəmi bir həftədə canlılığı artırır. Tədqiqatçılar təcrübədə iştirak edən 155 yetkin iştirakçının ilkin olaraq orqanizmlərində C vitamini səviyyəsini normadan aşağı olduğunu müşahidə ediblər. Bəzi xəstələr çatışmazlığını kompensasiya etmək üçün C vitamini qəbul ediblər. Bəziləri isə sadəcə gündə 2 ədəd kivi yeyib. Məlum olub ki, meyvə yeyənlər müşahidənin 4-cü günündə müsbət dinamika nümayiş etdirib. C vitaminini əlavə olaraq qəbul edənlər yalnız 12-ci gündə emosional vəziyyətlərini yaxşılaşdıra biliblər.